Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin Beynəlxalq Axtarış Xilas Etmə Dəstəsinin Birləşmiş Millətlər Təşkilatının Humanitar Məsələlərinin Əlaqələndirilməsi Ofisinin Beynəlxalq Axtarış Xilas Etmə Məşvərət Qrupunun siniflendirilməsindən keçməsinə hazırlıq məqsədi ilə Nazirliyin Beynəlxalq Axtarış Xilas Etmə Dəstəsinin şəxsi heyətinin, Fövqəladə Hallar Könüllülərinin, Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin əməkdaşlarının və Türkiyə Respublikası Fövqəladə Halların İdarə Olunması Agentliyinin mütəxəssislərinin iştirakı ilə paytaxtın Türkan və Hövsan qəsəbələrinin ərazisində növbəti dəfə 36 saat ərzində fasiləsiz olaraq davam edən taktiki xüsusi təlim keçirilib.